Dünya davam edir ki, minlərlə insanın itkin düşdüyü 4000-ə yaxın Azərbaycan vətəndaşının, o cümlədən 719.2 şəxsin taleyi məlum deyil. İşğaldan azad edilən ərazilərdə Azərbaycan dinc sakinlərinin və beynəlxalq humanitar hüquq müdafiəsi altında olan digər şəxslərin qəsdən öldürülməsinə sübut edən bir neçə kütləvi məzarlıq aşkar olunsa da, Ermənistan itkin düşən şəxslərin taleyini aydınlaşdırmağa imtina edir. Bu məsələnin həlli təkcə qurbanların və onların ailələrinin hüquqlarına riayət olunması baxımından deyil, həm də münaqişədən sonraki barışıq və vəziyyət normallaşdırılması baxımından vacibdir. 1987-1991-ci illərdə Ermənistan beynəlxalq hüququ çoxlu şəkildə pozaraq 300 minə yaxın Azərbaycanlıların öz əcdadlarının torpaqlarının zorla didərgin saldı. Ermənistandakı Azərbaycanlılara aid bütün yaşayış məntəqələri və toponimlərin adı dəyişdirildi. Tarixi və mədəni irsimiz qəsdən dağıdılıb və məhv edilib. Qərbi Azərbaycan icmasının dialoqa başlamaq və öz vətəndaşlarına təhlükəsiz və ləyaqətli qaydışı təmin etmək üçün dəfələrlə çalışdır etməsinə baxmayaraq, Ermənistan hökuməti onların ümumdünya İnsan hüquqları bəyannaməsi, mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt, qaçqınların statusu haqqında konvensiya və digər vacib beynəlxalq aktlarda təsbit olunan fundamental qaydə iş hüququnu həyata keçirməkdən imtina eləyir. Azərbaycan beynəlxalq öhdəliklərə sadiq şəkildə və konstruktiv dialoqu açıq olaraq beynəlxalq hüququn pozulmasını qəbul etməyəcək və beynəlxalq səviyyədə müvafiq addımlar atmağa davam edəcək.